Neyləyirsən müshəfi zahid, cəmal-ı yara bax. Neyləyirsən müshəfi zahid, cəmal-ı yara bax. Ayə-i nuru bəyan eylər, ləb-i dildara bax. Ayə-i nuru bəyan eylər, ləb-i dildara bax. Yar küyündə sirişkim, seylinə eylə nəzər. Yar küyündə sirişkim, seylinə eylə nəzər. Rovzə-i cənnat-ı ədn, təhtühəl ənhara bax. Xət gəlib eyrablar kimi təvaf-ı hüsnünə. Xət gəlib eyrablar kimi təvaf-ı hüsnünə. Qıl təmaşa hüsnünə, bu kisrət-i zəvvara bax. Qıl təmaşa hüsnünə, bu kisrət-i zəvvara bax. Qər-o ənbiqidir çəşmim, çəkdi buyindən gülab. Qər-o ənbiqidir çəşmim, çəkdi buyindən gülab. Qətrə qətrə əşk-i gülcunümü gör, əttarə bax. Qətrə qətrə əşk-i gülcunümü gör, əttarə bax. Surət-i rəhmanı görmək xahiş eylərsən göyül. Surət-i rəhmanı görmək xahiş eylərsən göyül. Masivadən göz yumub ol arız-ı gülnara bax. Masivadən göz yumub ol arız-ı gülnara bax. Bir kitabullahdır hər bərgi gül ey əndəlib. Bir kitabullahdır hər bərgi gül ey əndəlib. Qonçaya seyr eyləyib məstur olan əsrara bax. Seyyida oldu təcəlla tur vəhdətdən əyan. Seyyida oldu təcəlla tur vəhdətdən əyan. Aləmi canı münəvvər eyləyən ənvara bax. Seyyid Əzim Şirvani Həzrətləri Bax rədifli 72-ci qəzəlini əruzun failatun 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 failat vəznində yazıb. Şeirin vəznindəki failat ərəb dilində feil etmək, iş görmək kökündən gəlmiş, salim müənnəs cəm edir. Anlamı edicilər, iş görənlər olur. Amma 4 failat bir yerdə gəldikdə fəlsəfi anlamı daha dərinlərə gedir. Bu konudaki yazı daha sonra sunulacaq. Qəzəlin 1-ci beytində Şirvani sanki sözünü zahidə çatdırmaq istəyərək zahidlərin yolunu seçmiş bütün insanları dərin bir baxışa çağırır. Bax çağırışı 4 failat 7 rədifdə 7 dəfə təkrar olmaqla birlikdə bir anlam yaradır. Qur'anın əlifbasının sayısı 4 çarpı 7 28 olur. Müshəf Qur'anın başqa adıdır.
Böyük arif Qur'anı savab qazansın deyib üzdən oxuyub keçən zahidlərdən belə soruşur. Ey zahid qardaş, bacım, Qur'anı neyləyirsən? Qur'an sənin kimi üzündən oxuyub keçən ayələrinə dərin düşünməyib heç düşünmək də istəməyən birisinin dərdinə dəyərmi? Onun yerinə gəl yarın camalına bax. Fəridəddin Əttar Nişaburi 1146-da dünyaya gəlmiş, 1221-də bu dünyadan köçmüş. Seyyid Əzəm Şirvaninin yazdığı birinci beyti ondan çox öncə belə yazıb. تا قدم در زهد داری احولی در غیر بینی غیر بینی می کنی اکنون سر اغیار داری دل همی بیند که در هر ذره ای رویی است او را در نگر ای کور دل گردیده دیدار داری زهد yoluyla gedirsənsə, sirliyi özgədə görərsən. Özgə görməkli edirsən, indi başın özgəyə qarışıb. Göyül isə görəsidir hər zərrədə onun bir üzü var. Bax gör ey kör göyüllü, görəsi gözün var isə. Nəsiminin piri Seyyid Fəzlullah Nəimi 1339-da Əstarabad kəndində anadan olmuş, 1401-də Naxçıvan şəhərində Əlincə qalasında Əmir Teymurun dəsturu ilə və Miranşahın əli ilə edam olunmuş. Allaha dərdləşərək buyurur: نور رخت افتاد شبی در دل منصور فریاد اناالحق به سماوات برآمد اندر دل هر ذره رخت کرد تجلی تا انی علی الله ز ذرات برآمد اندر دل هر ذره رخت کرد تجلی تا انی علی الله ز ذرات برآمد. Üzünün nuru bir gecə Mansurun üzünə düşdü. Ənəl-Haqq qışqırığı göylərə qalxdı. Üzün hər zərrənin göylünə özünü görsətdi. Zərrələrdən inni ənəllah gəldi. Bu iki beyt əslində Taha surəsində Hz. Musa aleyhisselam peyğəmbərin Tur dağında birbaşa Allahın tapısında olduğuna istiarə edir. Hər bir arif Musa'nın Tur dağında yaşadığını yaşadıkda o yüksəlişi, o aydınlanmanı dərk edib Mənsur Həllac məqamına çata bilər. İkinci beytin birinci misrası əslində Cümə surəsinin birinci ayəsi, eləcə də Quranda neçə dəfə təkrar olunan eyni anlamdakı ayənin bədii yorumu ya təfsiridir. İkinci misra isə yenidən Taha surəsinə dönüb 14-cü ayəni birbaşa ayədir. Şübhəsiz mən məndən başqa heç bir məbud olmayan Allaham. O üzdən mənə ibadət et və mənim anıma namaz qıl. Quranın 313-cü səhifəsində bu ayələri oxuya bilərsiniz. Allahın Musa'ya buyurduğu bu ayəni arif olan kainatın hər bir zərrəsindən eşidə bilməli, Allahın ışığını hər bir zərrədə görməlidir. Yarım zamanına baxanlardan bir başqası da 13-cü yüzilliyin fikir adamı, dünyada tanınmış arif
Celalettin Mehmet Mevlevi ya Rumi 30 sentyabr 1207'de bu dünyaya göz atmış. 12 dekabr 1273'te de bu dünyadan göz yummuş arif ya sufidir. 1327 safhalik Şems-i Təbrizi divanı 1497 qəzəlində yazır: چو دیدم لوح پیشانی ساقی شدم مست و قلمها را شکستم جمال یار شد قبله نمازم ز اشک رشک او شد آب دستم ز حسن یوسفی سرمست بودم که حسنش هر دمی گوید الستم در آن مستی ترنجی می بریدم ترنج اینک درست و دست هستم مبادم سر اگر جز تو سرم هست مبادم سر اگر جز تو سرم هست بسوزا هستیم گر بی تو هستم توی معبود در کعبه و کنشتم توی مقصود از بالا و pəstəm. Ana dilimizdə bu beytlərin anlamı belə olur. Saqinin alnının lövhünü görcək, məst olub qələmləri qırdım. Yarın cəmalı namazıma qiblə oldu. Dəstəmazım isə onun həsrətindən axan göz yaşım. Bir Yusuf'un hüsnünden sərxoş olmuştum. Onun hüsnü mənə ələst deyirdi. Bu ələst əslində özü ayrı bir yani Kur'an'dan ayeye işarə edir və özünə bir uzun hatta deyən bir kitab ola bilər. Yəni kitabdan da çox bu ayrı fürsətlərə qalır. O sərxoşluqda bir narış kəsirdim, narış sağ qaldı, əlimi kəstim. Olmasın bu başım sənsiz varımsa, yandır varlığımı sənsiz varamsa, Kəbədə də, sinagogda da tapındığım sənsən, alçaqdan ucadan məqsudum sənsən. Yarın cəmalı nədir? Yazıq zahid hara baxmalıdır? İrfan ədəbiyyatında bütün yaradılmışların kainatı yarın cəmalı olaraq bilinir. Bu baxışda yaradılmışlar hamısı aynadır. Yuxarıda Əttarın dilindən hər zərrə onun üzünün əkizi olduğunu gördük. Kainatdakı hər zərrəyə baxdıqda arif insan yarının cəmalını görə bilər. Seyyid Əzim Şirvani bu beytidə cəmal-ı yara bax deməklə Qur'anda neçə yerdə işarə olunmuş örneğin Füssilat surəsi 53-cü ayəyə işarə edir. Onun, yani Kur'an'ın hak olduğu onlara aydın olsun diye biz görüncələrimizi, yani nişanələrimizi onlara kainatta da, onların öz nəfslərində də göstərəcəyik. Sənurihim ayatunu fil afaqi və fi anfusikum. Rabbinin her şeyde şahit olması kifayet değil mi? Ayenin qalanında buyurur. Bu ayədə Allah görüncələrinin yalnız kainatta olduğunu yox, insanın öz nəfsində də olduğunu açıqlayır. Başqa sözlə, düşünər insan kainatdakı görüncələrə fikir verdikdən sonra onları öz varlığında da tapıb görə bilməlidir. Böyük pirlər bu durumda özbülük yoluna çıxmışların dadına çatır. Yarım camalına görə Seyyid Əzim Şirvanidən qabaqçı pirlərdən biri
Şah Nemətullah Vəli yazır: گر همی خواهی که بینی حسن او آینه بردار و خود را می نگر. Onun hüsnün, yani camalını görmək istəyirsənsə, bir ayna götür, onda özünə bax. Başqa bir rübaisində Şah Nemətullah Vəli yazır: محبوب جمال خود به آدم بخشید سر حرمش به یار محرم بخشید هر نقد که در خزانه عالم بود سلطان به کرم به جزو عالم بخشید. Ana dilimizdəki anlamı bu şeirin, rübainin belə olur: Məhbub öz camalını adama bağışladı. Məhbub burada Allah'dır. Hərəminin sirrini məhrəm yara bağışladı. Yəni adam Allah'ın hərəminin məhrəmidir. Aləmin xəzanəsində hər nə nəqd var idisə, Sultan kərəmlə aləmin cüzvünə bağışladı. İnsan aləmin cüzvüdür. Sultan isə Allah'dır və kainat xəzanədir. Allah kainatın xəzanəsindən hər nə nəqd var idisə, yəni kainatda nə varsa insanın öz vücudunda, varlığında yaradıb verib. Ayrı yerdə Şah Nemətullah Vəli ismi əzəmi zat ilə bütün sifətlərin toplusu olduğunu, kainatda çox gözəlcəsinə zahir olduğunu yazır. Allah ləfzi ismi əzəmin ismidir. Bu ismi əzəmin üzüyü isə adamdır. İsmi əzəm bütün ismlərin toplusu, ismlərin zahir olduğu yer isə bütün nəsnələr ya əşyadır. Şah Nemətullah Vəli Şah Nemətullah ilə bir dövrdə yaşamış Seyyid Fəzlullah Nəimi də eyni fikirləri təsdiq edərək Ərşnamə əsərində yazır: Mushaf-ı Haq xatt vəch Adəm است زان که پیش حق ve ismi azam است. Haqqın müshafı adamın üzünün xəttidir. Ona görə ki, Haqqın gözündə o ismi azamdır. Nəimi Həzrətləri insana daha çox böyük bir sirri açır. O divanındakı tərciatının eyni anlamı daşıyan iki ayrı beytində insana belə deyir: Aydın dedim biləsən, saqın Tanrını öz varlığından eşikdə axtarma. Niyəsini isə Ərşnamə risaləsində adamın üzünü qorunmuş lövhün üzü olduğunu bildirib yazır: Levh-i mahfuz Xuda çون Adəm است Cəbrailan levh حق را محرم است. صورت لوح است وجه آدمش نقش کرده سر هر دو عالمش. Ana dilimiz türküdə bu iki beytin anlamı belədir: Allah'ın qorunmuş lövhü adam olduğu üçün Cəbrail o Haqqın lövhünə məhrəmdir. Görürsünüz, Şah Nemətullah Vəli də eyni sözü demişdi. Lövhün üzü adamın üzü olduğu üçün Allah hər iki aləmin sirrini onda naxışlayıbdır. Nəimi Həzrətlərinin işarə etdiyi bu lövhə Qur'anda Əl-Buruc surəsinin son iki ayəsində belə vurğulanır: Bəl huvə Qur'anun məcid fi levh-in mahfuz. Yox, bu şanlı Qur'andır, qorunmuş bir lövhüdədir. Nəimi Həzrətləri də elə bu həqiqətə görə Allahı axtarmaq üçün
insanın öz varlığından eşiyə çıxmağını lazım görmür. Əlbəttə, bu sirri zahidlər elə başa düşür ki, Əttarın, Şəbistərinin, Nəiminin, Nəsiminin, Şah Nemətullah Vəlinin, Ruminin dediyinə görə insan özündən başqa heç nəyi görməməli, bilməməlidir. Yox, tam tərsinə. Bu övliyanın yolu bilikdən imana gedən bir yoldur. Bütün kainata dərin fikir verib sirlərini örgənmiş insan sonunda bütün o sirlərin öz varlığında olduğunu bilər. Övliyanın inancına görə bu sirlərin birliyini bilib inanmış insan tövhid məqamına çata bilir. Nəimi Həzrətləri insan varlığında hər iki aləmin sirlərinin naxışlandığını yazıb. Amma Şeyx Mahmud Şəbistəri Həzrətləri ariflərin məqamından söz açan möhtəşəm Məratibul Arifin risaləsində vəlilik məqamından yazaraq Nəiminin yazdığını ondan öncə təsdiqləyib. Arifliyin ən yüksək məqamları Allah yanında olan biliyə çatmaqdır. Buna Quranda elmi lədünni deyilir. Bu məqama çatmışlara vəli-i mütləq deyilir. Ondan daha yüksək məqam isə vəli-i kül məqamı olur. Bu məqama çatmışlara irfan aləmində övliya, yəni Allahın yaxın dostları deyilir. Quranda onlara əs-sabiqun, əs-sabiqun, olaikəl müqərrəbun misal üçün Qiyamət surəsində ləqəb verilir. Şəbistəri yazır, vəli-i kül ismi camiin məzhəridir. Yəni Allah isminin üzə çıxdığı yerdir ki, bütün əsma, yəni Allahın mübarək adları onda dərc olunubdur. Onun fikrini birbaşa təsdiqləyən İncildə, yəni İncildə Luqa, ya İngiliscə isə Luke 17-ci babda 20-21-ci ayədə yazır, Allahın padişahlığı durub baxmaqla gəlməz. Bura bax və ya orada gör deməyəcəklər. Çünki doğrudan da Allahın padişahlığı sizin içinizdədir. Elə ona görə də övliya nə deyibsə hamısının dedikləri bir-biri ilə tutuşur. Söz onların yox, həqiqətin öz bulağından qaynayıb axır gəlir. Bu həqiqəti onlar özləri dəfələrlə öz əsərlərində yazaraq vurğulayıblar. Ondan başqa Şeyx Mahmud Şəbistəri yuxarıda gətirdiyimiz Füssillət surəsi 53-cü ayənin yorumu olaraq yazır, adamın cismi aləmin nüsxəsidir. Eyni halda yer kürəsi, göy, zaman olan il, məkan olan şəhərə bənzərdir. O bu bənzərlikləri Mir'atul Mühəqqiqin kitabının 6-cı babında ya fəslində açıqlayır. Ardıca da 7-ci fəslidə aləmin toplamında nə varsa adamda da var yazır. Yəni bu Nəimi ilə deyək ki, Şəbistərinin və başqa ariflərin bütün hamısının sözləri bir-birinə tutuşur. Başqa sözlə desək, irfan ədəbiyyatında insanın bədəni belə bütün kainatda olanların bənzəridir. Şəbistərinin bu bənzətməsi Nəiminin Cavidannaməsi, Şah Nemətullah Vəlinin, Nəsiminin divanlarında da var. Bu bənzərliklər isə bütün yaradılmışların hər baxımdan bir olduğunu deyir. Bu birliyin varlığı isə o bir olan Allahın varlığını qavraya bilmək irfan ədəbiyyatında tövhid məqamı anlamındadır. Nəsimi də pirlərin yolunu getdiyinə görə düşüncəsi onlarınki ilə birləşir. Nəsimi
yarın cəmalını görməyin məqamını 301-ci qəzəlində belə yazır. Ta ki yüzünü görmüşəm, hüsnündə heyran olmuşam. Biz əlbəttə bu qəzəlin sadəcə 4 beytini seçmişik. Siz əzizlərə burada sunuruq. Ta ki yüzünü görmüşəm, hüsnündə heyran olmuşam. Düşdüm saçın sevdasına, gör nə pərişan olmuşam. Haqqın kəlamı məndədir, sanma məni həqdən iraq. Çünki göyündür ərşə haqq, pəs ərş-i rəhman olmuşam. Üşdə nəsimiyəm bugün, gəzdim vücudun şəhrini. Fəth eylədim Mənsurlayın, xaqan dövran olmuşam. Adım Nəsimidir bugün, oldum kəlam-ı natiqüş. Həm ayna, həm nur haq, həm fəzl yazdan olmuşam. Əslində arif olan insan hər nəyə, hər yana baxsa yarın cəmalını görməlidir. İncildə İsaiya 30-cu bölüm 21-ci ayədə yazır. İstər sağa dönün, istər sola, arxanızda bir səs eşidəcəksiniz deyir. Bu o yoldur, bu yola varın. Quran isə eyni anlamı Bəqərə surəsinin 115-ci ayəsində buyurur. وَلِلَّهِ مَشْرِقِ وَالْمَغْرِبِ فَأَيْنَمَا تَوَلُّوا فَثَمَّ وَجْهُ اللّٰهِ وَاللّٰهُ وَاسِعٌ عَلِيمٌ. Ana dilimizdə ayənin anlamı belə olur. Bu gün çıxan da, gün batan da Allah'ındır. Hansına yönəlsəniz, Allah'ın üzü orada olar. Allah hər nəyi əhatə edən, biləndir. Nəsimi yarın cəmalını bildirən ayəni belə yazır. Eyni həman 115-ci Bəqərə surəsinin 115-ci ayəsini belə yazır. Hər yana kim dönər yüzüm, yarı görər anda gözüm. Tüm bu qəmimdən qəm yedim, şadan məsrur olmuşam. Buracan yazdıqlarımız Şirvaninin sadəcə bir misrasını açıqlamağa çalışır. Zaten irfan aləmində yazanların hamısı nə yazıblarsa yarın cəmalından yazmağa çalışıblar. Bircə bu söz birləşməsi onca kitablar yaradıb. Yuxarıdakı aydınlatmaya dayanaraq ikinci beytdəki nur ayəsini bəyan eyləyən dildarın ləbinə görə bir balaca açıqlama yetərli olmalıdır. Bu ayə Nur surəsinin 35-ci ayəsidir. Ayənin birinci cümləsində buyurur: Allahu nurus semavati vel ard. Allah göylərin və yerin nurudur. Fizikdə bir şeyə nur düşsə, ondan qayıdan nurun sayəsində biz o nəsnəni görə bilərik. Şirvani demək istəyir, işığın varlığında gördüyümüz hər nə dildardan xəbər verdiyinə görə nur ayəsini bizə bəyan edən dildarın öz dodağıdır. İkinci beyt, birinci beyti başa düşdükdə anlam tapır. Yarın küçəsi bütün kainatdır. Bütün kainatda yarın varlığını görən Arif'in gözünün yaşı sel kimi axmağa başlar. Tur dağında Musa Allah'ın yalnız bir görüngəsini görüb özündən getdi. Arif'in sel olub axan göz yaşı o əzəmətin qarşısında o sevgi ilə yaşayan Arif'ə doğma bir yaşam yolu,
Allah tərəfindən onun təqvasına qarşı verilmiş mükafatdır. Bu məqamda Arifin yaşadığı dünya ölməz cənnət, Arifin göz yaşları isə o cənnət bağlarındakı ağacların altından axan çaylardır. Quranda bu görüntü Tövbə 72, Kəhf 31, Taha 76, Bəyyinə 8, Səf 12 və daha neçə yerdə qeyd olunubdur. Örnek üçün Taha 76. ayədə buyurur: Cennatu adnin təcri min təhtihəl ənharu xalidinə fiyhə və zâlikə cəzâun mən təzəkkə. Üçüncü beyti xət gəlib ərablar kimi təvaf-ı hüsnünə olaraq oxumaq niyə yanlışdır? Məgər Kəbəyə yalnız ərəblər təvafa gedər? Bütün millətlərdən gedər. Düz oxunuşu ərablar yox, ərablardır. Qur'anın yazılışı xətt ilə ərabın bir araya gəlməsindən oluşur. Xətt hərflərin yazılışıdır. Ərab isə o hərflərə səs verən hərəkələr, ə, o, on, en, ən və bu səslər. Bu hərflər ilə ərab yaxud hərəkələrin bir araya gəlməsi Kəbəni təvaf edən ziyarətçilərin çoxluğuna bənzədilib. Seyyid Əzim Şirvani bu beytdə bütün yaradıcılığında olduğu kimi olağanüstü bir bədii istiarə işlədir. Hərflər ilə hərəkələr Kəbəni təvaf edən hacıları, Qur'anın yazılı mətni də Kəbəni təmsil edir. Bu istiarə eyni halda tövhidi canlandırır. Bu baxışda bütün kainatda yalnız bir varlıq var. Dördüncü beytidə başqa gözəl bir istiarə işlədim. Arif öz gözünü ney qazana, gözündən süzülüb gələn göz yaşlarını isə yarın iyindən çəkilmiş gülaba oxşadır. O zahiddən onun damcı-damcı axan gül ili göz yaşlarına, o yaşları gülaba çevirib satan əttara baxmasını istəyir. Bu göz yaşları irfan aləmində yarın huzurunun görüngəsidir. Başqa sözlə, bu göz yaşları olmayan yerdə yarın tapısı ya huzuru duyulmur deməkdir. Kemalettin Hüseyin Xarəzmi 1470-ci ildə Xarəzmdə bu dünyaya göz açıb, 1551-ci ildə Hələb şəhərində Nəsimli babamızın torpağında bu dünyadan köçüb yazır. در دین وفا سجده ما نیست نمازی تا چهره به خون دل آشفته نشویی. Ana dilimizdeki anlamı üzümüzü dağılmış ürəyimizin qanıyla yumadıqca vəfa dinində səcdəmiz namaz sayılmaz. Cəlaləddin Məhəmməd Rumi də Məsnəvi əsərinin 3-cü dəftəri 2166-cı beytlərində namazın gerçək anlamını aydınladaraq yazır. Heyvanı kəsməzdən öncə Allahu Əkbər deyən kimi niyyət edib namaza başlayan da əllərini qulaqlarına doğru aparıb, iki baş parmağını boynuna doğru aparıb bir-birindən ayırmaqla öldürüləsi nəfsini öldürməyi görüntüləyir. Sonra həmd surəni oxuduqdan sonra Allahın qarşısında
əyilib rüku edir. Ardıca da dayana bilməyib dizləri üstə çökər. Daha sonra əyilib torpağı alın qoyaraq səcdə edər. Hər namaz qıldıqca gerçək namaz qılan kaosa varmalı. Yaşadığı gündəlik dünyadan ayrılıb ülvi ya ilahi dünyaya vara bilməlidir. Onun görüngəsi isə gözündən axan göz yaşlarının selidir. Bu aydınlatmanın son beytində belə yazır. İstadı piş-i yazdan aşk riz. ایستاده پیش یزدان اشکریز بر مثال راستخیز rastxiz. Tanrının qarşısında ağlar durub, qiyamət günündə qurtulmuş kimi. 5-ci beytidə şair yarın tapısında necə ola bilməyi zahidə ürgədir. O tapını dərk etməyin yolu yardan başqa hər nədən göz yumub xeyrindən keçməkdir. İrfan aləmində bu duruma təcrid məqamı ya başqa sözlə hər nədən, hər kəsdən ayrılıb uzaq duraraq yalnız öz içindəki dənizə dalmaq deyilir. Rəhman Allahın üzünü görmək istəyən bütün dünyadan göz yumub yalnız və yalnız o nar güllü yanağa baxmalıdır. Bu beytidə yarın qızarmış üzüm narın gülünə bənzədilir. 6-cı beytidə Şirvani sözünü sanki bülbülə deyir. Niyə bülbülə? Bülbül güldən, yəni yardan ayrı düşdükdə dad fəğan edənləri təmsil edir. Bu rüsvayçılıq əslində həqiqətdən xəbərsizliyi anladır. Füzuli elə ona görə o bülbülə bənzəmək istəmir. Əhli təmkinəm, məni bənzətmə ey gül bülbülə. Dərdə yox səbri onun, hər ləhzə min fəryadı var. Şirvani o xəbərsizlərə deyir, hər bir gül yarpağı bir Allah kitabıdır. Bu kitabın sirrini anlamaq istəyənlərsə, bu kitabın sirrini anlamaq istəyirsənsə, neçə qat gül yarpaqları içində gizlədib, saxladan qonçaya baxmalısan. Qonça Allahın sirrini içində gizlədib, hər cahilin yanında açığa çıxartmaq istəməyən Arifin qəlbini təmsil edir. Eyni halda bu beytidə ərəb dilindən olan məstur sözcüyü, eləcə də beyt özü birbaşa Tur surəsinin 1-2-3-cü ayələrini işarə edir. O 3 ayədə buyurur, and olsun Tur dağına, and olsun sətir-sətir yazılmış o kitaba, lətif incə yarpağın üzərində yazılmış o kitaba. Və tur və kitabın məstur fi rəqqin mənşur. Sizcə hansı yorumçu ya Qur'anı təfsir edən Qur'anın neçə qat anlamlı ayələrini belə gözəl incəliklə yorumlaya bilər? 7-ci beytidə Seyyid sözü özünə desə də, əslində bütün bəşəriyyəti deyir. 1-ci misradakı tur 10 yerdə Qur'anda təkrar olub. Bu qəzəldə isə qabaqçı beytə dayanaraq Tur surəsinin 1-ci ayəsini işarə edir. Tur dağında Hz. Musa aleyhisselam elindən ayrılıb 70 nəfər elin seçkinləri ilə birlikdə Tur dağına yola düşür. Onlar deyirdi, biz Allahı görməsək ona iman gətirməyəcəyik. Hz. Musa onların sözünü Allaha belə çatdırır. Əraf surəsi ayə 143. Musa bəllədiyimiz vaxtda gəldikdə
Rəbbi onunla danışdı. Musa dedi, ey Rəbbim, özünü mənə görsət, sənə baxım. Allah dedi, sən məni görə bilməzsən, lakin bu dağa bax. O öz yerində qala bilsə, sən də məni görəcəksən. Rəbbi dağa göründükdə onu parça-parça etdi. Musa da özündən gedib yerə sərildi. Özünə gəldikdə isə dedi, sən pak və müqəddəssən. Sənə tövbə etdim. Artıq iman gətirənlərin birincisiyəm. Bu ayə Allahın heç bir yaradılmışın gözünə görünmədiyini, ancaq görüncələr ya ayələr ilə Musa kimi Tur dağına çıxa bilənlərə görünə bildiyini açıqlayır. Ona görə Tur vəhdət ya tövhid məqamına çatmışların yeridir. Seyyid son misrasında bir daha Nur surəsinin 35-ci ayəsinə işarə edir. Bu misrada son olaraq Seyyid insanları canlılar aləmini ışıqlandıran nura baxmağa çağırır. Amma Seyyid özü də bilir ki, bu çağırışa zahidlər heç vaxt gələ bilməyəcək. Buna baxmayaraq yenə də o öz risalətini yerinə yetirir. Seyyid İmadəddin Nəsimi Həzrətləri bu anlamı belə çatdırır. Zahidi sanma ki zöhd ilə xərabata gələ. Zahidi sanma ki zöhd ilə xərabata gələ. Oxuram Musanı kimi Tura münacata gələ. Bu böyük neməti Seyyid İmadəddin Nəsiminin, Seyyid Əzim Şirvaninin varlığında, qələmində vətənimiz Azərbaycana, ana dilimiz Türkiyə bağışlayan Allaha nə qədər və necə şükür edə bilərik.